Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Can Güdən efirdədir. Həftədə 5 gün saat 10:30-dan etibarən mən Tutu Zeynalovanın təqdimatında Xəzərdə bizi izləyirsiniz və faydalı qonaqlarla, maraqlı həkimlərlə, maraqlı mövzularla hər gün çalışırıq ki, sizin tibbi savadınızı artıraq və sağlamlığınız mövzusunda minimum məlumatlarınız olsun istəyirik və bu məqsədlə biz hər gün buradayıq. İnşallah ki, alınır. Bugün 6 oktyabrdır və maraqlı qonaqlarımız olacaq Can Güdən verilişində. Amma ilk növbədə istəyirəm koronavirus statistikasını nəzərinizə çatdırım. Azərbaycanda son sutka ərzində koronavirus infeksiyasına 826 yeni yoluxma faktı qeydə alınıb. 1597 nəfər sağalaraq evə buraxılıb. Vəfat edənləri sayı 15 nəfərdir. Digər məsələ bizim təbii ki sponsorlarımızdır. Sponsorsuz bir günümüz olmasın. Verilişimizin baş sponsoru Reproduktiv Sağlamlıq Mərkəzidir. Sən ana olacaqsan. Bəli, 24 ildir bu şuarı rəhbər tutan Türkiyənin, Azərbaycanın və Azərbaycanın tanınmış uzman doktoru Öndər Tulumbacı adı ilə bağlı olan Reproduktiv Sağlamlıq Mərkəzində sonsuzluqdan əziyyət çəkən ailələrə valideyn olmaq sevincini yaşadır. Artıq axtardığınız məkan Reproduktiv Sağlamlıq Mərkəzi, həkiminiz isə Öndər Tulumbacıdır. Telefonlar 051-970-4050, 051-522-4050. Bu nömrələrə elə indi zəng edin, Öndər Hocanın qəbuluna yazılın və ana olmaq sevincini yaşayın. Digər sponsorumuz isə bizim verilişimizin xüsusi sponsoru Sanlab laboratoriyasıdır. Mənim çox güvəndiyim və mənim həkim yoldaşlarımın da çox güvəndiyi bir laboratoriyadır. Qeyd edim ki, Sanlab laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir və laboratoriya Amerika Birləşmiş Ştatları, Yaponiya, Almaniya, Fransa istehsalı olan cihazlarla təmin olunmuşdur. Mütəmadi olaraq müxtəlif beynəlxalq akkreditasiyalardan keçən laboratoriya Türkiyə, Almaniya, İngiltərə və sair ölkələrin laboratoriyaları ilə əməkdaşlıq etməkdədir. Sanlab laboratoriyasının əsas missiyası müştərilərinə doğru, dəqiq və eyni zamanda yenilikçi xidmət göstərməkdir. Bu arada qeyd edim ki, çox sürətli işləyirlər və xəstələri günlərlə gözlətmədən ən qısa zamanda analizlərinizin cavabını verirlər. Ünvan Mirəli Qaşqay 85, əlaqə nömrəsi Ulduz 77-07. Digər sponsorumuz isə tez-tez qonağımız olan Araş Estetik Klinikası və həkimi Sənan Xan Kişiyevdir. Belə ki, Amerika ağız implantologlarının fəxri diplomatı doktor Sənan Xan Kişiyev öz xidmətlərini Araş Estetik Klinikasında sizə təqdim edir. Klinikada aparılan müayinələr ən müasir üsullarla və ödənişsiz həyata keçirilir. Burada lazer cərrahiyyəsi yüksək səviyyədə aparılır. Hal-hazırda Araş Estetik Klinikasında implantasiya proseduruna, əməliyyatlarına 30% endirim mövcuddur. Zəng edirsiniz və yazılırsınız Sənan doktorun qəbuluna. Əlaqə nömrəsi 012-597. Efir ekranlarda görürsünüz və 055-210-0143 nömrəsi. Mənim kağızımda nömrənin biri nəsə əksik yazdım. Təşəkkür edirəm səbriniz üçün, sponsorlarımız haqqında məlumatı dinlədiyiniz üçün və ilk qonağımızı sizə təqdim etmək istəyirəm. Əslində, bu mövzuya çox toxunuruq göz mövzusuna. Çünki oftalmologiya son illərdə tibbin bir çox sahələri sürətlə inkişaf edib, amma oftalmologiyada xüsusi sürət qeydə alınıb. Bu da sevindirici haldır. Çünki ən sevindirici məsələ burada dünya ilə eyni anda bütün yeniliklərin Azərbaycanda olmasıdır və bizim gözlərimizdə hər hansı problem olanda artıq vətəndən kənara çıxmadan bu problemin həllini Bakıda elə vətənimizdə tapmağımızdır. Xoş gəlmişsiniz. İlk qonağımızı sizə təqdim edim. Batı Göz Klinikasının operator doktoru, oftalmoloq Gülnar Sultanova bizim hal-hazırda studiyamızın qonağıdır. Və sən demə, biz həm də qonşu olmuşuq. Bir məhlədə böyümüşük, bunu biraz əvvəl öyrəndim. Nə xoş. Gülnar xanım, indi gəlin bir müəllim kimi dərsdə soruşum sizdən. Biz bugün eynəkdən azad olma prosedurundan danışacaq, əməliyyatlarından danışacaq. Yəni, sualı belə verim. Yəqin ki, bu sualı sizin otağınıza, kabinetinizə daxil olan pasiyent hər zaman soruşur. Əməliyyatsız bu mümkün deyil. Təəssüf ki, əməliyyatsız eynəkdən azad olmaq mümkün deyil. Əməliyyatların bir neçə növü var. Həm korneal girişimlər dediyimiz, həm də göz içi müdaxilələrlə eynəkdən azad edə bilirik xəstələrimizi. Daha çox buynuz qişada, korneada müdaxilələr eləyirik. Bunu da bildiyiniz kimi lazer yöntəmləri ilə eləyirik. Lazer yöntəmlərimiz də 3 cürə olur. PRK dediyimiz, ailəzik dediyimiz və son dönəmlərdə çox populyar olan
Relax Smile dediğimiz yöntemlerle eynətdən azad edirik. Relax Smile nədir? Gözlərimiz gülür əməliyyatdan sonra? Əslində, smile'ın açılışı small lenticular incision termininlə bağlıdır, amma gülüş termininə də denk gəlməsi, yəni uyğunlaşması çox yaxşıdır. Məncə də, çünki nəzərə alsaq ki, əməliyyatdan sonraki nəticə doğrudan da... Bəli, çox xoşbəxt olur yəni əməliyyatdan sonra. Eynəksiz həyatı görmək, daha gözəl görmək xəstələr çox xoşbəxt edir. Zatən eynətdən azad olmanın məqsədi də odur ki, xəstəni 100% gördürmək yox, 100% ünün üstü gördürmək və xəstəni xoşbəxt eləməkdir. Yəni, burada gözün görmə qabiliyyəti 100% dediyimizdə görə biləcəyinin 100%-ini. Yəni, bir göz eynəkdə 70% görürsə, əməliyyatdan sonra da 70% görəcək. Yəni, bunun kriteriyaları var ki, xəstə daxil olduqda, bizlə danışdıqda hər xəstəyə fərdi yanaşmamız, onun gözünün potensialı nə qədərdir? Bir gözümüzün görmə qabiliyyəti %120-dirsə, onu o səviyyəyə çatdırırıq. Yox, %80% görəcəksə bu xəstənin görməsi, o faizə qədər çatdırırıq. Yəni, möcüzələr törətmirik, amma xəstə eynətdən azad olduğu üçün çox xoşbəxt olur. Amma istənilən halda əməliyyatdan sonra görmə eynəkdən daha aydın olur, daha net görmə olur. Bu da xəstələri bildirəm ki, çox sevindirir. Bəli, təbii ki. Çünki tək görməmiz mərkəzi görməmiz deyil, periferik görməmizin də çox böyük funksiyası var. Bu periferik görmə ilə də xəstələr bütün ətrafı görürlər. Eynəkdə sadəcə düz baxdıqları nöqtələri görürlər, yəni düz baxdığı alanı görür. Ona görə eynəkdən çıxdıqdan sonra xəstə tüm ətrafını gördüyünə görə çox xoşbəxt olur. Xüsusən də bu, məsələn, sükan arxasında olan insanlar, məsələn, eynək taxanda çox əziyyət çəkilir. Çünki qarşını yaxşı görsələr də bu yandan gələn maşınları görməkdə periferik görmə eynəyimiz, çünki belə deyil axı. Bəli, bəli. Sadəcə mərkəzi görmə deyil, ona görə söyləyəm. Periferik görmə də çox önəmlidir, yəni çox köməkçi rol oynayır. O zaman belə bir sual vermişsə, bu əməliyyatları niçin yaşdan sonra etmək olar və o yaşa qədər eynək taxmaq mütləqdirmi? Çünki uzun verəcəm sualı ki, biraz ətraflı cavab istəyirəm. Məsələn, bir çox insanlar eşidirik ətrafımızda. 12-13 yaşında uşaq apardım, eynək yazdırdım. Elə bir eynək taxandan sonra daha pis görməyə başladı. Belə suallar yəqin ki, sizə də gəlir. Mən istəyirəm tamaşaçıları maraqlandıran suallara, məsələlərə toxunaq. Uşaq yaşlarından etibarən mütləq biz uşaqları, yeni doğulan uşaqları 6-cı ayda 1 yaşında, 3 yaşında və 6 yaşında rutin müayinə çox məsləhət görürük. Ki, uşaqlardakı hər hansı bir refraktiv qüsur, qırma qüsur, yəni eynək varmı uşaqda, onu aşkarlayaq. Gözündə hər hansı patologiya varmı, iki göz arasında fərq varmı, gözündə təmbəllik varmı, bunları aşkarlayaq və müalicə edək. Müalicəmizi başladıqdan sonra xəstənin miop, hipermetrop, astigmat olmağına görə, yəni eynəyin növünə görə xəstəyə fərqli yanaşmalarımız olur. Hal-hazırda ən çox gördüyümüz miopiyadır, yəni minus nömrə taxan xəstələrimizdir. Təəssüf ki, bu da progresiv bir xəstəlikdir, pisləşən bir xəstəlikdir. Bunun da bəzi kuralları var ki, qarşısını ala bilərik. Çox sadə bir şeydir, bəlkə tamaşaçılar bunu heç eşitməyibdir. Çalışmalarla təsdiqlənib ki, 2-3 saat dışarıda vaxt keçirmək, bayırda olmaq uşaqların o miopunun inkişafını azalda bilir. Tamamən dayandırmır. D vitaminin çox alınması, nə qədər ki, yaxın çalışmamız var, 30 santimdən daha 30 santimdən işləmək, 30 dəqiqə işləmək, 30 dəqiqədən sonra 30 saniyə ara vermək. 30-30-30 prinsipi. Bəli, hətta bu son dönəmlər 20-20-20-yə endirilibdir. Bu qaydalara riayət eləsək, miopiyanın ən azından inkişafını minus 1 dioptriya, bəlkə bəzi xəstələrdə daha az inkişafının qarşısını ala bilirik. Günar xan, bu çöldə dediniz olmaları uşağın, yəni burada sırf çöldə olanda problemin qarşısını alınması və ya azalmasının səbəbi uşağın uzaq nöqtələrə, məsafələrə baxması mı olur? Bəli, bəli. O zaman texnologiya gözlərimizi körlüyür. Bəli, hətta hesablanıb ki, 2050-ci ildə dünya əhalisinin haradasa yarı faizi miop olacaq. Yəni, indi eynək taxan minus uşaqların gələcəkdə daha da artacağı gözlənilir. Və bizim bu eynəkdən azad olma yöntəmlərimiz insanlara bir ümid doğurur. Yəni, ömür boyu eynəkdə olmayacaqlarını düşünürlər. Təəssüf ki, 18 yaşın altı eləyə bilmirik. Bunun da səbəbi var. 18 yaş altı elədiyimiz xəstələrdə eləsək əgər, ektazi dediyimiz gözün önə doğru böyüməsi, korniyanın regularitəsi... Bu korniya dediniz, göz maketi var qarşınızda, bu üst hissəsidir. Necə ki, saatın şüşəsi var, eləcə də gözün üst hissəsidir. Saat şüşəsi kimi hissəsində, deməli, müdaxilələr eləyirik. Ablasyon dediyimiz lazerlə ya inciltmə işləmləri eləyirik və miopdan xilas eləyirik xəstənin. Bunun da
bir çox kriteriyası var. Xəstə gəldikdə bizə dəyərləndirmə kriteriyalarımız ilk tomografiyanı alırıq, görmə düzeyi neçəyə qədər qalxır, onları dəyərləndiririk. Sonra xəstə üçün ən uyğun yöntəm hansıdır? Onu xəstəyə məlumat verərək, xəstə ilə birlikdə seçirik. İndi mən xəstə kimi verəcəm sualımı. Topografiya, nə bilim, lazer texnologiya yöntəmlər, okey. Yəni, mən istəyirəm tamaşaçı başa düşsün. Yəni, sizə gələndə, doktor, ən yaxşısı hansıdır? Ən yaxşısı xəstəyə görə dəyişir, nömrəyə görə dəyişir. Yüzey ablasyonu dediyimiz PRK ilə sadəcə üstdə bir epitel dediyimiz toxumanı qaldırıb, altına lazer eləyirik. Aylazik dediyimiz yöntəmdə bir kəsi aparırıq. Flap. Bəli, flap yaradırıq. O flapı qaldırıb altına qapaq eləyirik. Qapaq kimi qaldırırsınız. Bəli, qapağı qaldırıb lazer altına lazer işləmi eləyirik. O qapaq sonra bitişir? Bəli, bitişir. Özəlliklə bu femtosaniyə dediyimiz alətlərlə bitişir. Əskidən istifadə olunan mikrokeratom dediyimiz yöntəmlərlə o çox yaxşı birləşmirdi. Femtosaniyədə hardasa 10 qat yaranır. O kənar kəsi gördüyümüz incə bir yerdə 10 qat yaranır və o qatlar mərhələli şəkildə bağlanır. Yəni o bağlanan flebi illər sonra belə ayırmaq çətin olur. O qədər də asan da olmur. Amma əvvəllər istifadə olunan keratomla o kənarı qaldırmaq çox rahat idi. Təkrar xəstənin cərrahiyə eləyə bilirdilər. Hal-hazırda da həmin flebi qaldırıb təkrari cərrahiyə eləmək olur. Relax Smile dediyimiz yöntəmdə isə ən böyük bəli. Üçüncü texnologiya dediyimiz lazer yöntəmidir ki, bu lazer yöntəmində sadəcə 2,5 milim bir kəsi açırıq. Yəni düşünün ki, o balaca kəsidən girib lazerin kəsdiyi bir hissəni, stroma dediyimiz stromadan kəsdiyi hissəni qaldırırıq. Digərlərindən üstünlüyü nədir? Lazik təbii ki, illərdə istifadə olunur, çox üstünlükləri var, hələ də istifadə olunur və istifadə olmağa davam da olacaq. Smile-ın üstünlüyü odur ki, həm balaca kəsidəndir, həm bütün korneyanı kəsmirik, oradakı sinirləri kəsmirik. Korneyanın biomexanikasını qoruyur. Yəni, korneyanın üst qatı korneya üçün qoruyucu təbəqədir. Epitelimiz və onun altında olan ön stroma bir kəp hazırlayırıq. Yəni, bir papaq kimi düşünün ki, o hissəni. O hazırlanır və onun altında kəsi olunur. Bu, mikron səviyyəsində olan şeylərdir deyə bunu hazırlayan lazer Relax Smile deyək ki, cihazımız sadəcə bizə 2,5 millimdən icazə verir ki, imkan verir ki, hazırlanan o lentikül dediyimiz içərdəki stromanı çıxarda bilək biz xəstənin gözündə. Deməli, bir məsələ vardır, biz mikronlardan danışırıq, bunu həkim gözü ilə görməsi imkansızdır. Bunu cihaz hesablayır. Çünki o qədər dəqiq olmalıdır ki, orada yüz ölçüb bir biçmək lazımdır. Bəli. Yəni, orada belə deyək, yanılma şansı olmamalıdır və nəticədə insan gəlir, xəstəniniz gəncdir, valideyn narahatdır, mən uşağımın gözünü sənə əmanət edirəm, ay doktor, bax, belə də olur söhbət. Eynək taxacaq mı, ən çox verilən taxar, sual. Ya nə bilim, əməliyyatdan sonra problem olar, bu ehtimallar nə qədərdir? Və yaxud daha belə bizim öz dilimizdə deyim, qarantiya verirsin. Təbii ki, heç bir əməliyyatın qarantiyası. 10 mində bir xəstədə komplikasyon çox düşük, yəni çox nadir əmələ gələn bir şeydir. Həmin fəsadın əmələ gəlməsi. Smile-da ən böyük üstünlük odur ki, quru gözlü xəstələrə rahatlıqla eləyə bilirik. İdman eləyən xəstələrə rahatlıqla eləyə bilirik. Əskərlərimizə, polislərimizə, onların işi ilə bağlı flepli cərrahiyyə ilə riski atmaq istəmirik gözlərini. Amma Smile-la üstdə bir təbəqə olmadığına görə rahatlıqla bu cərrahiyyə icra olunur və səhərsi gün işlərinə qayıda bilirlər. Hətta mən bildiyimə görə ILASIK əməliyyatı, NASA-da astronavtlara icazə verilən əməliyyatdır, ILASIK əməliyyatı. Yəni, o dərəcə güvənlidir ki, uzaq görmələri, bəli, çox netləşir və 30 ildən çoxdur ki, bu cərrahiyyələr tətbiq olunur. Smile-ın adını yeni eşidirik, amma yeni bir cərrahiyyə deyil. Yəni, 2008-ci ildə ilk vaka olunubdur. İlk xəstə 2008-də, 2012-dən etibarən də Relax Smile dediyimiz, yəni bu cərrahiyyə daha yaygın istifadə olunur. 10 mindən də çox xəstəyə olunubdur və bu xəstələri də çox nəticələri üzgüldürücüdür. Neçə illik çalışmalar var ki, məhz Relax Smile-a biz güvənməyə başlamışıq? FDI onayını 2008-ci illərdə alıbdır, yəni astigmat və miop üçün. 2012-ci ildən isə daha yaygın istifadə olunmağa başlayıbdır. Təbii ki, tək cihaz deyil, orada
teknisyen yanımızda duran, bize köməklik göstərən teknikerlerimiz var, həkimlər. Hamısı bir komanda şəkildə işləməlidir. Soruşdunuz ki, necə hesablanır? Bu hesablamaların hamısını həm cihaz, həm həkim, həm teknikər birlikdə, dediyiniz kimi çox incə iş olduğuna görə birlikdə qərar veririk. Və həkim dəyərləndirdikdən sonra daha doğrusu alətin parametrləri var. Ona uyğun parametrlər giririk. Smile'da qalan toxuma, minimal rezidual stromal yataq dediyimiz toxuma 270-ə qədər enə bilirik. Ailəzikdə isə 300-ün altına enə bilmirdik. Yəni bu parametrlərin altına enə bilmirdik. Smile biraz daha imkanlarımızı genişləndiribdir. Neçə gündən sonra normal həyata qayıtmaq olur Relax Smile əməliyyatından sonra? Olunduğu gündən etibarən 2-3 saat sonra belə hafif bir bulanıqlıq belə olsa İşə qayıdan xəstələr var, amma məsləhətdir ki, təbii ki, səhərsi gündən etibarən normal aktiv həyatlarına davam edirlər. Hətta jumpinglə məşğul olan, dalğıcılıq eləyən xəstələr belə məşğul ola bilərlər öz fəaliyyətlərinə, heç bir qısıtlama yoxdur. Süper. Müsbət nömrələri götürürmü? Xeyr. Smile-ın sadəcə bir negativ tərəfi deyim. Müsbət nömrələrə və müsbət nömrəsi olub plus da astigmatı olan xəstələrə tətbiq eləyə bilmirik. Hələ ki, elə bir yazılımı yoxdur. İllər keçdikcə də bu yazılımın olacağı o xəstələr üçün də bir alternativ olacağını düşünürük. Müsbətə nə edirsiniz bəs? Ailəzik eləyirik. Müsbət nömrələrdə, bəli, ailəzik. Bir də yaşlı xəstələr, yaşlı deməyim, çünki məsələn 45 yaşdan sonra, 50 yaşdan sonra bəzi insanlar başlayır nəsə göstərəndə ona şəkil və yaxud oxumaq üçün əziyyət çəkilir və uzaqlaşdırmağa başlayırlar gözlərinin önündən əşyanı. Bu presbiopiya adlanır bildiyim qədər ilə. Yəni necə ki, yaşa bağlı olaraq saçımız ağarır, dərimiz qırışır, elastiklənir, eləcə də gözümüzdə olan bu qocalıq əlamətləridir. Bunun üçün müasir oftalmologiya nə edir? Yəni dediyiniz Relax Smile, Eyelasik, Paraka, bunları tətbiq edə bilirikmi presbioplar üçün, yoxsa başqa yöntəmlər var? Daha var, fərqli yöntəmlər var. Yenə lazer yöntəmlərindən bəlli bir yaş aralığında olan xəstələr üçün daha çox 45-li, 50-li yaşlarda presbiont dediyimiz bir lazer var idi ki, onu tətbiq eləyə bilirik. Və daha çox istifadə olunan yöntəm isə göz içi lənslərdir. Xüsusi göz içi linzalar var ki, gözün içinə qoyulur. Xəstə üçün həm orta məsafə, həm yaxın məsafə, həm uzaq məsafə aydın olur artıq. Yəni, eynək taxmağına ehtiyac olmur. Və deyək ki, sizin qeyd etdiyiniz Relax Smile əməliyyatından sonra xanım, deyək ki, toy qabağı əməliyyat olundu və hamiləlik planlaşdırır təbii ki. Nə qədər sonra hamiləlik planlaşdırıla bilər və yaxud bu sual da biləmsə tez-tez verirlər, bu ailə quracaq, hamilə qalacaq, problem yarana bilərmi, hamiləlik nömrələr geri gələ bilərmi, bu əməliyyatdan sonra mütləq keysəri əməliyyatı olmalıdırmı? İstəyirəm bu məsələlərə də aydınlıq gətirək. Yəni, belə söyləyim sizə, Relax Smile-ın hamiləliklə bağlı heç bir qısıtlama, heç bir sərhəddi yoxdur ki, smile oldu, hamiləlik olmaz və ya doğuş olmaz, qətiyyən belə bir şey yoxdur, normal doğuş da ola bilər. Göz arxasında problem yoxdursa, retinasında yırtıqdır, dekolmandır, normal doğuşa bir əks göstəriş yoxdur. Yırtıq belə olsa, onu lazerlə ətrafını möhkəmləndirib, xəstə normal doğuşa gedə bilər. Yəni, bu da bir sərhəd qoya biləcək bir kriteriya deyil xəstələr üçün. Bəs hamiləlik necə müddət sonra planlaşdırıla bilər? İstədikləri zaman, yəni, smile-ın elə bir... 6 ay bir il gözləmək və yaxud... Yox, yox, hər hansı bir kriteriya yoxdur. Onun üçün, hamiləlik dönəmi və əmzirmə dönəmində eləmirik bu cərrahiyyələri. Çünki elə bir çalışma yoxdur hamilələr üzərində. Və yaxud da ki, əmzirmə dönəmində süd verən analara istifadə olunacaq smile-da damlalar var. Ailəzikdə bəlli bir dönəm damlalar veririk ki, südə keçişi olmasın deyə bunu eləmirik. Amma gözdə o dönəm sonrasında təbii ki, eləyə bilirik. Dostlar, nəzərinizə çatdırım ki, qonağımız Batı Göz Klinikasının operator doktoru oftalmoloq Gülnar xanım Sultanovadır və biz eynəkdən azad olmaq üçün müasir oftalmologiyanın əlində olan imkanlardan danışırıq və nə gözəl ki, Azərbaycanda da dünya ilə eyni anda Relax Smile dediyimiz eksamer lazerdir əslində, bu da bir növüdür. Bir növ, bəli, cihazla ən son texnologiya. Vizumax dediyimiz, cihazla elədiyimiz bir cərrahiyyə növüdür. Bəli, cərrahiyyə növüdür və çox qısa zamanda
da indi zamanında soruşacağım. Siz eynəklərdən azad olursunuz və eynəkdə, kontakt linzada gördüyünüz kimi öz gözlərinizlə görürsünüz. Artıq səhər yuxudan duranda sadın əqrəblərini görmək üçün eynəyinizi axtarmırsınız. Maska taxanda eynəyiniz tərləmir, bu isə diskomfort yaratmır. İsti o ortamdan soyuq ortama keçəndə eynəkləriniz tərləmir və düşünürəm ki, eynəksiz yaşamaq istənilən halda həm daha komfortludur, həmçində daha özgüvənlidir. Yəni ki, Gülnar xanım bu məsələyə razılaşar. Bax deyək ki, kim tamaşaçı baxır bizə, dedi ki, hə, Tutu xanım çox yaxşı danışdı, Gülnar xanım çox yaxşı izah elədi, mən gedim bu əməliyyatı elətdirim. Gəldi Batı Göz Klinikasına, salam mələkim, ələkim salam, sonra nə olur? Gəldikdən sonra təbii ki, ilkin müayinəsi olunur, tam göz müayinəsi, yəni görmə müayinələri olacaq, ön segment müayinəsi, arxa segment müayinəsi tam şəkildə icra olunduqdan sonra topografiya dediyimiz bizə köməkli eləyən korneanı daha detallı görməyə, buynuz qişanımızı daha detallı görməyə kömək eləyən cihazla bütün detallı müayinəsini elədikdən sonra dəyərləndirmə aparırıq. Bu xəstəmizə uyğundur bu cərrahiyyə, yoxsa uyğun deyil. Çox incə korneyalarda təbii ki, heç bir lazer yöntəmləri uyğun deyil. Keratokonus xəstələrinə uyğun deyil. Bəzi xəstələr var ki, onlara elədikdə nəticəsi gözlədiyimiz kimi olmayacaq. Təbii ki, bunları xəstəyə izah eləyərək qərar veririk. Və 18 yaşdan yuxarı hər kəs müraciət edə bilər. Təbii ki, 18 yaş. Deməli, bu prosedurlar üçün qeyd etdiniz ki, gəldiniz ön segmentinə baxdınız, gözün arxa hissəsinə baxırsınız, yəni ki, damla töküb göz genişləndirilir, gözün arxa hissəsi baxılır və s. Nə qədər vaxtımı alacaq? Mən iş adamıyam, misal üçün. Təqribən xəstəmiz yarım saat klinikamızda olsa, ona tam ətraflı məlumat verə bilirik. Okey, baxdınız, buyunuz qışam yaxşıdır. Hər şey əladır, əməliyyat günü təyin olundu. Əməliyyat günü, mənim vaxt etkim, həyəcanlıyam, istər-istəməz əməliyyat olunacağım, artıq yaxşı görəcəm. Orada nə baş verir həmin günü prosedurlar? Xəstəmiz çox həyəcanlıdırsa, biz ona meditasiya təsiri göstərən bir dərman preparatı verə bilərik ki, sakitləşsin. Bizim üçün xəstənin köməyi çox önəmlidir. Çünki alətdə xəstənin düz baxmağı biz danışaraq ondan bir yerdə eləyirik bu cərrahiyyəni. Bir də gözünü oynatdı da düz baxa bilmədi, nə olur onda? Təbii ki, cihaz takibi sistemi deyilən bir şey var. Cihaz bu gözü takib eləyir, amma vakum əsnasında, yəni həmin cərrahiyyəni başlanğıc əsnasında gözünü tərpətməməlidir. Bunun üçün gözü açan xüsusi blefarosta dediyimiz cihazlarımız var. Onu taxırıq, xəstəmiz də bizə kömək edir. Hətta cihaz o qədər ağılıdır ki, siz gözünüzü tərpətsəz o işləməyəcək. Deyir ki, mən işləmirəm. Gözünü düz saxla, baxım, düzəldim. Afərin, ağılı cihazlar var, amma ağılı cihazların olması, gözəl xəstəxananın olması bu hələ hər şey demək deyil. Çünki mütəxəssislər önəmlidir. O cihazları kim çalışdırır, o xəstəni kim dəyərləndirir, əməliyyata kim qərar verir. Və nə gözəl ki, belə yaxşı həkimlərimiz var Azərbaycanda. Biz ölkəni tərk etmədən bütün problemlərimizi həll edə bilirik. Çox sağ olun, təşəkkür edirəm. Dostlar, bir daha nəzərinizə çatdırım ki, qonağımız Batı Göz Klinikasının operator doktor oftalmoloq Gülnar Sultanova idi. Gedin Batı Göz Klinikasına və eynəklərinizdən azad olun. Qısa fasilədən sonra davam edəcək. Xəzərə baxırsınız dostlar, can güdən davam edir. Mən istəyirəm sizə sponsorlarımızı xatırladım ki, bugün sizin qarşınızda olmağa məhz onların sayəsində alınır bu. Və verilişimizin baş sponsoru Reproduktiv Sağlamlıq Mərkəzidir. Reproduktiv Sağlamlıq Mərkəzi və Öndər Tulumbacı. Bu adlar tanışdı sizə, çünki övlad həsrətində olan ailələrin köməyinə məhz onlar gəlir. Digər sponsorumuz Sanlab Laboratoriyasıdır. Dəqiq diagnoz, dəqiq laboratoriya, dəqiq analizlərin cavabı məhz Sanlab Laboratoriyasındadır. Çox sürətli və dəqiq işləyirlər. Üçüncü sponsorumuz isə gözəl təbəssümümüzə səbəb olan və onu bizə yaratmağa kömək edən Araş Estetik Klinikası və Dr. Sənan Xan Kişiyev. Sponsorlarımıza təşəkkür edirik ki, mən növbəti qonağımızı sizə təqdim etmək istəyirəm. Çünki növbəti qonağımızla çox önəmli mövzulardan birindən danışacaq. Bizim orqanizmimizin filtri olan qaraciyərimiz haqqında danışacaq. Qaraciyərdə sirroz niyə yaranır, hansı səbəblərdən yaranır və bunun qarşısını necə alaq? Bütün bu sualların cavabını axtarmaq üçün, tapmaq üçün daha doğrusu, Bioloji Təbabət Klinikasının hepatolog, gastroenterologu Nurayna xanım Quliyeva hal-hazırda studiyamızdadır. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Biz bugün sirrozdan danışacaq və sirrozun müalicəsində inteqrativ yanaşma. Nə deməkdir bu inteqrativ yanaşma? Çox gözəl sözdür, amma açıqlamasını yəqin siz verərsiniz. İnteqrativ, yəni
inteqrasiya eləmək mənasında belə başa düşək. Bir var akademik təbabət, həmişə öyrəndiyimiz, belə deyim də, bütün dünyada tətbiq olunan təbabət və hal-hazırda aktual olan tamamlayıcı tip dediyimiz təbabət və inteqrativ təbabət hər ikisinin vəhdəti, yəni bütün bədənə tək-tək organlara, orqan xəstəliyi kimi yox, bütün fərqli yanaşma, fərdi yanaşma daha doğrusu. Yəni xəstəlik yox, xəstəni müalicə edirik. Doğru anladım. Biz sirozdan danışacağıq bugün. Çox ciddi və qorxduğumuz bir diaqnozdur. Həm həkimlər sevmir bu diaqnozu, həm pasiyentlər üçün ürək açan deyil. Niyə yaranır? Səbəbləri nədir? Siroz dedikdə, siroz qaraciyərin bərkiməsi, belə deyək də, xəstələr daha çox soruşur qaraciyərin bərkimi. Bəli, qaraciyərin bərkiməsi, sərtləşməsi siroz adlanır və bir çox səbəbləri var. Hal-hazırda bilirik ki, hepatit C-dir, hepatit B-dir. Bunlar əlimizdə olan dərmanlarla nəzarət altına alına bilən xəstəliklərdir. Yəni hal-hazırda hepatit C tam müalicə olunur. Hepatit B üçün dərmanlar vasitəsilə nəzarət etmək mümkündür və ona görə bunların sirozu gətirib çıxarmağı səbəblər arasında artıq biraz arxa plana keçir. Ön planda isə çox təəssüf ki, qaraciyər yağlanması olsun, yəni qaraciyər piylənməsi, metabolik xəstəlikdən əziyyət çəkən, alkoqol qəbulundan və yaxud da hər hansı bir toksik hepatit deyirik, dərman maddələri, antibiotiklər, bu enerjili içkilərdən həm siroz olmaq, həm də qaraciyər çatmamazlığına gedən xəstələr üstünlük təşkil edir. Sirozun genetik faktor nə qədər önəmlidir, doktor? Genetik xəstəliklər var. Məsələn, Wilson xəstəliyi dediyimiz qaraciyərdə mis toplanması, hemoxromatozis dediyimiz qaraciyərdə dəmir toplanması. Bunlar əlbəttə ki, genetik xəstəliklərdir. Bundan başqa, əlbəttə ki, bayaq qeyd etdiyim ən öndə təəssüf ki, viruslardır. Ölkəmizdə hələ də aktualdır hepatit B-ni. Hətta, belə deyim də, dünən bir xəstə görmüşük, 93-cü ildə hepatit B keçirdib, bugün qaraciyər çatmamazlığı ilə gəlib. Yəni, o vaxt keçirdib, qutarıb, virus gedib, amma ondan sonra nəzarət olmadığına görə hal-hazırda xəstə qaraciyər çatmamazlığı, qaraciyər xərçəngindən əziyyət çəkir. Ümumiyyətlə, qaraciyər elə bir orqandır ki, o çox abırlı bir orqandır. Səsini çıxartmır. Bəli, 85%-ə qədər qaraciyər itməyənə qədər səsini çıxartmayan bir orqandır. Mən onu biraz belə fədakar qadınlara oxşadıram ki, o dinmir, dinmir, sakit, hər şeyə dözür və günlərin bir günü sadəcə üzünü çevirib gedir. Döndərmək çətin. Və geri dönüşü olur. Olmayan bir yola girir. Necə edək? Yəni, siz biraz əvvəl dediniz ki, gec müraciət edirlər. Nə qədər tez-tez yoxlatdırmalıyıq biz qaraciyərimizi? Xəstələrə mütləq məlumat veririk. Əslində, hepatit C-də müalicə olan xəstələrə də deyirik. Siz hepatit C virus getdi, sağaldınız bu xəstəlikdən, amma mütləq ildə bir dəfə bir adi check-up müayinəsi kimi nəzərdə tutun ki, qaraciyərin üçün bəzi müayinələr var ki, ildə bir dəfə xəstəlikdən azad olsanız da bunları verməlisiniz. Hepatit B üçün olan xəstələr, siz ömür boyu daşıyıcı sayılmırsınız, aktivləşə bilər virusunuz, xəstə formasına keçə bilərsiniz. Ona görə sizə də təyin olunan 3 aydan birmi, 6 aydan birmi müəyyən mütləq analizlərə, kontrollara gəlməyiniz məsləhətdir. Şəkərli diabetdən əziyyət çəkən xəstələrimiz olsun və yaxud da metabolik sindromundan əziyyət çəkən xəstələr. Sizə də mütləq qaraciyər, adı insulin rezistentliyi olan xəstələrimizdə bilirsiniz, piylənmə mütləq olur. Və piylənmə üçün qaraciyər köçürülməsinə gedən xəstələr hal-hazırda dünyada 3-cü yerdədir. Yəni, çox təəssüf ki, bu o qədər də bəsit bir xəstəlik sayılmır. Ona görə də müəyyən müayinələrdən və yaxud da bədəndə özlərinin diqqət elədiyi bəzi nüanslar var. Məsələn, hansı klinik əlamətləri var? Əgər gözün ağlı qeyşasında saralma varsa, nəcisin rəngində ağarma varsa, sidiyin rəngində tündləşmə varsa, qarın ağrıları və yaxud da göbək çevrəsi ətrafında varikozlar deyirik, damar genişlənməsi görünürsə, damar ulduzluqları deyirik, onlar görünürsə və yaxud da qırmızı nöqtələr, bunu çox vurğuluyuruq və doğrudan gələn xəstələr ondan sonra deyir, doğrudan bu məndə bir 5-10 idi artmağa başlayıb. Yəni, qırmızı nöqtələr şəklində biraz böyük. Qadınlarda olması normaldır, hormonal dəyişikliklərə görə. Amma kişilərdə olması həmişə patolojidir. Bu, sizin qaraciyərinizin ən azından güclənməsini göstərir. Qırmızı nöqtələr harada olur, doktor? Bütün bədəndə. Ən çox isə gövdə nahiyəsində. Bəzi ətraflarda da olur, amma ən çox gövdə nahiyəsində rast gəlinir. Və biz müalicə müddətində əlbəttə bunların azaldığını, solduğunu görəndə elə xəstənin üzünə baxanda da deyirik ki, artıq sənin qaraciyərində yükləmə get-gedə azalır. Yəni, nəyə görə soruşdum, hansı bölgədə olur? Çünki kişilərin bədəni tüklü olur, onlar görməyə bilər o qırmızı nöqtələri. Bəli, bəli. Biz onun üçün müayinə edəndə mütləq diqqətlə baxırıq və onlar o qədər kəskin rəngli olur ki, kəskin seçilir əslində. Laf tünd dərli adam olsa belə. Seçilən qırmızı rəngli olur. Bəzən xəstələr sırf ona görə gəlir ki, doktor, bu məndə artıq artmağa başlayıb, narahat oluram. Və yaxud da adi yuxusuzluq olsun, gecə tərləmələri olsun. Bunlar da sirozun hələ ilkin, yəni qaraciyər yüklənməsinin ilkin əlamətləridir. Əlbəttə, artıq siroz formalaşanda qarına mayı toplanma
olması, şişkinlik. Bundan başqa çox təəssüf ki, qaraciyər komasına girir xəstələr, bu tez-tez qaraciyər komasına girirlər. Yəni yaddaşın itməsi, məkan anlayışının itməsi, tarix, zaman anlayışının itməsi. Bunu həmişə xəstə yaxınlarına başa salırıq ki, yəni tez-tez soruşun. Hansı məkandadır. Yəni bunlara diqqət edin. Yuxulluq artır bu xəstələrdə. Bu xəstələrdə bağırsaq pozulmaları çox-çox müşahidə olunur. Yəni qəbizlikdirsə isala keçməsə yaxud da isaldan əziyyət çəkirsə birdən-birə qəbz olması müşahidə olunur. Bu irritable bağırsaq sindromu qoşulur yoxsa sırf qaraciyərə bağlı sırf olan şikayətlər? Yox, sırf siroza bağlı olan şikayətlərdir. Çünki bilirik ki, qaraciyər ən çox ən güclü qanlanan orqandır və bağırsaq fəaliyyəti belə deyim də pozulduqca qaraciyərin yüklənməsi də artır. Hı-hı. Çünki onların hamısı bizim bayaq öndə qeyd elədiniz ki, filtrdir qaraciyərimiz. Gələn bütün zərərli maddələri qaraciyər təmizləyir. Həmişə deyirəm xəstəliyi bədənimizdə dövr eləyən qanı təmizləyən qaraciyərdir, oksigeni verən ağciyərdir. Yəni ona görə qaraciyərdə problem varsa zəhərli maddələr bütün bədən boyu, bütün beynə, bütün orqanlara ziyanlı təsir göstərir. Yəni bədən toksikləşir. Bəli. O filtr çalışmayanda zəhərlər bədənimizə dolaşmağa başlayır. Bütün orqan sistemlə. Ona görə qaraciyər komasına deyirik, giririk, hepatik ensefalopatiyaya deyirik. Çünki beynə artıq toksik təsir göstərir. Necə müəyyən edirsiniz? Yəni bir tək klinik əlamətlər yəni kifayət deyil. Diaqnostik metodlar var başqa. Hansı diaqnostik metodlar? İlk öncə onu qeyd edeyim, bizim bioloji təbabət klinikasında qaranlıq işıq sahili mikroskopiya müayinəsindən çox geniş istifadə olunur. Nədir bu canlı qanın müayinəsi? Yəni biri var qanı götürüb laboratoriya şəraitində leka formulasına və yaxud da qaraciyər sınaqlarına baxırıq. Əlbəttə ki, bu öz yerində. Ondan əlavə xəstənin monitorda gözü qarşısında qulaqdan götürülmüş bir damla canlı qan vasitəsilə bütün immun sistem vəziyyəti haqqında məlumat alırıq. Yəni sənin leukositin sayı yaxşıdır, amma fəaliyyəti necədir? Yəni bir növ kəmiyyət deyil də keyfiyyət analizi sayılır. Trombosit hətta orada bəzən trombositlərin şişməsini görəndə bu xəstədə qan axmağa meyillik başlayır. Koaqulogrammasında məsələn hələ dəyişikliyi yoxdur, amma bir ay, iki ay içərisində artıq qan axma laxtanma faktorlarında dəyişiklik olacaq deyə əvvəlcədən bizə bir siqnal verir ki, bu xəstələrimiz üçün qaraciyər yüklənməsini tez tədbir görək. Tez müdaxilə eləyək və yaxud da belə deyim də, hətta bu müayinə vasitəsilə təkcə bilirubin yüksəkliyi, yəni orada xəstələrə də izah olunur, həm müalicədən əvvəl, həm sonra öz görüntülərini özləri də görürlər. Yəni o müayinədən təkcə bizə gələn autoimmun hepatitlər olur. Ona görə bu müayinə bizim üçün çox önəmlidir. Yəni bir inteqrativ tip həkimi üçün ilk növbədə buna baxmaq çox önəmlidir. Ondan sonra səbəbi mütləq araşdırmalıyıq. Yəni sirozu müalicə eləmək istəyirsə, o səbəbi aradan götürməsək, belə deyim də, effekt almaq mümkünsüzdür. Əgər bu dərman vasitələri ilə əlaqədardırsa, mütləq qaraciyərin dezinfeksiyası həyata keçirilməlidir. Virusla əlaqədardırsa, viruslar bədəndən çıxarılmalıdır, belə deyək. Metabolik sindromdursa, bütün kompleks yanaşma, həm endokrinoloq, həm nutrisiyoloqla bir yerdə yanaşma önəmlidir. Yəni, ilk növbədə bu səbəb tapılmalıdır. Bunun üçün nə demək lazımdır? Hara gəlmək lazımdır? Bioloji təbabət klinikasında bütün müayinə və müalicə üsulları geniş şəkildə tətbiq olunur. Klinikamızda həm laborator, həm ultrasəs müayinəsi, həm kompüter tomografiyası bu xəstələrimiz üçün. Ondan başqa Afgan genetik mərkəz fəaliyyət göstərir. Yəni hepatit B-dən, C-dən, həmçinin bayaq qeyd etdiyim piylənmədən əziyyət çəkən xəstələr üçün genetik testlər tətbiq olunur. Hansı piylənmədən əziyyət çəkən xəstə, hansı siroza xərçəngə gedəcək, hansı basit yağlanma şəklində gedəcək. Burada piylənmənin növləri də var. Naş var, non-alko- alkoqolik piylənmə var və alkoqolun istifadəsinə bağlı olan piylənmə var. Yəni hansında risk daha çoxdur ki, siroz olacaq yoxsa eyni dərəcədə alkoqol təhlükəli? Mənşəli, eyni dərəcədə təhlükəlidir, amma alkoqol mənşəli adından məlum olduğu kimi alkoqol qəbulu dayandırılarsa və xəstə müəyyən müalicə tətbiq olunarsa, doğrudan da geriyə inkişaf, yəni xəstənin yaxşılaşması daha tez nəzərə çarpır. Amma qeyri-alkoqol mənşəli piylənmə, ki metabolik sindromun bir hissəsi olur, burada mütləq kompleks yanaşmaq, yəni hansısa bir belə deyim də, nüansı ortadan qaldırmaqla mümkün olmur. Mütləq kompleks yanaşma, həm bağırsaq fəaliyyətinin, həm limfa sisteminin fəaliyyətinin, həm endokrin sisteminin, hormonal pozğunluqların bərpası mütləq önəmlidir. Amma əlbəttə ki, təəssüf ki, hal-hazırda NASH, yəni alkola bağlı olmayan steatohepatit, qaraciyər sirozunun, qaraciyər xərçənginin öndə gələn səbəblərindən biridir. Bəs necəsə qoruna bilərik bu problemlərdən ki, yəni belə dərinləşməsin? Çünki ciddi anlamda burada artıq siroz diaqnozu həyatı təhlükə deməkdir. Və müasir tibbin bu qədər inkişaf etdiyi bir zamanda adamın heyfi gəlir, yəni o gənc yaşda həyatını itirən insanlara bu problemlə. Bəli, çox təəssüf. Məsələn, dünənlərdə bizə xəstə müraciət edib 30 yaşında hepatit C-dən əziyyət çəkir və artıq qaraciyər
sirozu dekompensiya mərhələsi bəlkə də hələ də araşdırırıq, bəlkə xərçəngdə var artıq 34 yaşında, çox gənc yaşda. Yəni, bəzi məqamlara qorunma yolları əlbəttə ki var. Hepatit B üçün peyvənd var. İki virustan qoruyur, həm B-dən, həm D-dən qoruyur. Hepatit C üçün ancaq qanla yoluxma mümkündür deyə bəzi tədbirlərə mütləq riayət eləmək və aşkarlanan anda mütləq müalicə lazımdır. Yəni, burada daşıyıcı olmur. Virus varsa, sənin müalicəsi var artıq. Hal-hazırda var, bəli. 3 aylıq, siroz olanlarda 6 aylıq tam müalicə var. Bundan başqa metabolik sindromdan əziyyət çəkirsə, mütləq kompleks yanaşma, həm xolesterin əleyhinə, həm şəkərli diabet üçün müalicə mütləq yanaşı getməlidir. Genetik xəstəlikdən əziyyət çəkirsə, əlbəttə ki, burada çox da oluna biləcək bir şeyimiz yoxdur. Amma belə deyək də, siroz xəstələri biz inteqrativ tip həkimi olaraq kompleks yanaşmaqla dekompensiya mərhələdir. Yəni artıq qanında mayesi var, varikoz genişlənmiş damarları var. Bu xəstələrə ilk növbədə dezintoksikasiya, yəni bütün limfa sisteminin, mədə bağırsaq sisteminin, böyrəklərin, öd yollarının təmizlənməsi, belə deyək. İlk növbədə həyata keçirilir. Bizim nə qədər vaxtımız qaldı? Deməli, mən bir məsələni nəzərinə çatdırmaq istəyirəm tamaşaçılara və ya siz məlumat verin ki, sizin qəbulunuza həm Bakıda, Bəli. Həm səhv etmirəmsə Masallıda da gələ bilər. Birinci, üçüncü günləri Bakı filialında, ikinci, beşinci günlər Masallı filialında, həftənin dördüncü gün Sumqayıt filialında, altıncı gün Göyçay filialında xəstə qəbulu həyata keçiririk. Yəni, bütün həftəni, hər həftə belə. Bəli, Biyoloji Təbabət Klinikasının müxtəlif regionlarda filialları var və burada regiondan gələ bilməyən xəstələrimiz üçün belə bir şərait yaratmışıq ki, hamısına əlimiz çatsın. Təşəkkürlər və Biyoloji Təbabət Klinikasının hepatolog gastroenterologu Nuranə xanım Quliyeva studiyamızın qonağı idi dostlar. Biz var hələ vaxtımız. Hə, vaxtımız var. Bayaq soruşdum, bilmədi. Doktor, başqa hansı problemlərlə müraciət etmək olar sizə? Və bir məsələ də mənə maraqlıdır ki, məsələn, biz deyirik ki, bol yaşıllıq istifadə ilə gözləri üçün faydalıdır. Hətta, məsələn, Almanya'dan bir professor var idi, Gülə-Gülə dedi ki, siz, yəni, bu nədir sizin bu balqabaq sevdanız? Çünki belə bir söz var idi ki, balqabaq suyu içsən, mütləq qaraciyərin sağlam olacaq, qorunacaq, güya ki, bütün xəstəliklərdən qorunur. Sizin fikrinizi bilmək Əminəm ki, sizdən də soruşurlar gələn xəstələr. Bəli, belə deyim də, biz təcrübəmizdə də onu görmüşük, Türkiyədəki praktikada da onu gördük. Adi bir stakan hansı bir ot dəmlənməsinə, qaraciyə köçürülməsinə, yəni qardaşından qaraciyə köçürüldü bu xəstəyə. Bir stakan sadəcə mədə ağrısı üçün ot dəmliyi bitmişdi bu xəstə. Yəni ona görə də heç bir şey, belə deyim, masum deyil. Dərman preparatlarının içərisində də bunlar müəyyən dozadadır. Siz isə hər hansı bir qarışım eləyəndə orada doza prinsipi əlbəttə gözlənilmir. Ona görə mütləq xəstələri deyirik, diqqətli olun. Qaraciyər, əgər hər hansı bir virusla keçirmişsə, daha diqqətli yanaşmaq lazımdır. Bir də mən qeyd edeyim də oradan bizim fibrozdan, sirozdan əziyyət çəkən xəstələrimiz üçün hal-hazırda orqan preparatları var, yəni qaraciyər üçün Almaniya istehsalı olan preparatlar var. Biz bunları bioloji aktiv nöqtələrə, yəni istəyir qamasinyatriya vasitəsilə. Yəni o inteqrativ tibb dediniz budur əslində. Bəli, bəli. Bioloji aktiv nöqtələrə həmin preparatları yer edirik, bioloji aktiv nöqtələrə. Bundan başqa ola bilər qaraciyər proyeksiyasına, biopunktura üsulu ilə yer edirik. Və burada qaraciyərin keyfiyyətinin yaxşılaşması, hətta biz bunu həm müayinələr vasitəsilə, həm biopsiya vasitəsilə təsdiq olunub ki, fibrozu 4 olan, sirozu olan xəstələrimizdə F1, F2-yə qədər gerilləmə var. Bunu fibroskanla baxırsınız? Fibroskanla baxırıq və yaxud da əgər çox xəstə siroz uydusa, mütləq biopsiya ilə təsdiqlədirik. Həm xəstə üçün, həm klinik olaraq yaxşılaşma var, amma qaraciyərin keyfiyyətində də yaxşılaşmağı mütləq qeyd edirik. Və dekompensiya mərhələdən xəstənin kompensasiya mərhələsinə, yəni qarnında maya artıq toplanması yoxdur, həyat şəraiti, həyat keyfiyyəti yaxşıdır. Bizim 5-6 dəfə qaraciyər komasına girən xəstəmiz var ki, qaraciyər köçürülməsi belə mümkün olmadı bu xəstələrə. Hal-hazırda 5-6 ildir normal həyat keyfiyyətində normal həyatını davam elətdirir. Yəni, burada mənə maraqlıdır nə bir həkim olaraq, bilimsəl çalışmalar nə deyir bu siz dediyimiz üsullarla müalicədə və təcrübə nə göstərir? Birincisi, virus əleyhinə aparılan müalicələr bu artıq dünyada təsdiqini tapıb. Virus xaric olunandan sonra qaraciyər üçün bayaq qeyd elədiyim kimi mütləq surətdə qaraciyər xərçəngin qabağını almaq üçün skrinin aparılmalıdır. Bərpa edici prosedurlar, rehabilitasiya kimi. Rehabilitasiya kimi, bəli, mütləq aparılmalıdır. Bayaq əvvəldə onu qeyd edədim, 93-cü ildə hepatit B olub, sağalıb, hal-hazırda 60 yaşındadır. Qaraciyər xərçəngi bu gün olub. Yəni, bu müddətdə mütləq skrininq və yaxud da qaraciyərin fibrozunun əleyhinə müalicə mütləq aparılmalıdır. Nə qədər tez-tez lazımdır bu skrininq?
İldə bir dəfə, ən azından ildə bir dəfə. Yəni, əgər virus yoxdursa, o keçirdib, sağalmışsa, ildə bir dəfə. Yox, əgər virus varsa, əlbəttə ki, daha tez-tez müraciət etmək lazımdır. Və skrininq olundusa, hər hansı bir problem varsa, siz artıq o qoruyucu terapiya ilə siz biraz əvvəl qeyd elədiniz bu nöqtələrdən. Bəli, bəli. Bioloji aktiv nöqtələr var. Bilirik, Çin təbabətindən də bilirik ki, bəzi meridianlar var, bəzi çakralar var, belə deyək də. Burada enerji axımını bərpa eləməklə, məsələn, qaraciyərin özünün aktiv meridianı var. Həmin meridianın üzrə, həmin preparatı, belə deyim də, daxilə qəbul eləyək. Bu mədə bariyeri var, bunun qaraciyər bariyeri var. Gəlib çatan bio mənimsəmə. Yəni, daha gec təsir eləyir. Həm də bunlar nanomolekullar olduğuna görə daha tez mənimsənilər orqanizm tərəfindən və həmin aktiv nöqtələrə vurulanda və yaxud da əvvəl biz entropiya punktura istifadə edirik, qaraciyərin proyeksiyası üzrə təyin edirik həmin preparatları. Bunlar da həftədə bir dəfə təyin olunan prosedurdur. İldə bir dəfə 5 prosedur, 10 prosedurla dediyim kimi heç bir şey eləməməkdən xəstələrə həmişə izah eləyirəm. Siz sirozsuz, məsələn, CD qovucu preparatı içəsiniz, qarnınızda maya toplanmayacaq, preparatı kəsən kimi əlbəttə yenə eyni şeylər yaranacaq. Amma ildə bir dəfə qaraciyər üçün belə bir müalicə aparmaq sizin üçün heç bir ziyanı yoxdur ki, faydası var. Bizim, belə deyim də, 5 xəstənin ən azı ikisində çox yaxşı nəticələrimiz var. Ona görə də bunu təxirə salmaq, bunu göz ardı eləmək belə bir xəstələr üçün biraz... Su dediniz, eşidirik bəzən ki, kəsin ciyərinə su gəlib, qarnına su gəlib. Bəli. Bunun müalicəsi, yəni o inteqrativ tibbdə mümkündürmü? Əlbəttə ki. Belə deyək də, qaraciyərdə su toplanırsa, xəstəciyə qarnında su toplanırsa, bu təkcə qaraciyər mənşəli olmur. Bir çox səbəbdən ola bilər. Əvvəlcə bu mayenin müayinəsi olmalıdır ki, hər hansısa bir orada xərçəng prosesi mi var, mədəaltı vəzi problemi mi var, böyrək mənşəlidirmi bu maye toplanması? Ondan sonra ilk növbədə əlbəttə xəstənin vəziyyətdən çıxartmaq. Əgər bir xəstə qarnında 9-10 litr maye ilə gəlibsə, burada eləyə biləcəyimiz mütləq CD qovucu təyin olunur. Ondan sonra xəstənin vəziyyəti yaxşılaşandan sonra bu preparatlar dediyim kimi nano dozalarda olduğuna görə qaraciyərin keyfiyyətini yaxşılaşdırır. Ödün keyfiyyətini, rioloji xüsusiyyətini yaxşılaşdırır. Və bununla da düzdür. Biz zülal qəbulun mütləq xəstələrə qidalanmasında mütləq buna fikir veririk və yaxud da zülal çox aşağıdasa ilk əvvəllərdə biz mütləq, demirəm, heç bir şey istifadə eləmirik. Mütləq albumin köçürülür, xəstə vəziyyəti stabilləşir. Ondan sonra xəstə stabil vəziyyəti keçəndən sonra bu preparatlar vasitəsilə, bu inteqrativ yanaşma vasitəsilə xəstələrdə çox yaxşı nəticələr əldə olunur. Yəni, artıq xəstə o dərmanı da qəbulunu azaldır, qidalanmasında artıq özü, belə deyim də, bilinçli olur, nəyi yeməlidir, nəyi yeməməlidir, vaxtaşı hansı müayinələri verməlidir və bundan sonra özünü necə qorumalıdır. Xəstə öz xəstəliyi haqqında, sirozu haqqında tam bir, ən azından bir həkim qədər olmasa da yaxşı mariflənmiş şəkildə ayrılır və müəyyən diaqnozlar. Və son bir dəqiqəmiz qalıb. Mən istəyirəm siz özünüz elan edəsiniz. Hansı günlər, hansı rayonlarda, hansı xəstəxanada sizin qəbulunuza düşmək olar? Bəli, həftənin birinci və üçüncü günləri Bakı Bioloji Təbabət Klinikasında, həftənin ikinci və beşinci günləri Masallı Bioloji Təbabət Klinikasında, dördüncü günlər Sumqayıt, altıncı günlər Göyçay Bioloji Təbabət Klinikasında xəstə qəbulu həyata keçirilir. Həmçində endoskopiya və kolonoskopiya müayinələrində həyata keçirilir. Həyata keçirilir. Bu xəstəxanaların hamısının filialları da var. Bəli, yəni. Bəli. Orada sizə lazım olan diaqnostika üçün bütün avadanlıqlar mövcuddur. Bütün avadanlıqlarımız mümkündür. Bəli. Təşəkkür edirəm mən sizə. Qeyd edim ki, dostlar, qonağımız Bioloji Təbabət Klinikasının hepatoloq gastroenterologu Nuranə xanım Quliyeva idi. Qısa bir fasilədən sonra yenidən studiyada olacaq. Çox maraqlı qonağımız var. Davam edirik dostlar və dünəndən ağız dolusu danışdığım övlad həsrətində olan ailələrə övlad sahibi olmağa kömək edən bizim dəyərli həkimimiz studiyamızdadır. Biraz əvvəl qeyd etdim ki, çox maraqlı qonağımız olacaq. Çünki artıq illərdir, bu, deyərdim ki, ölkədə bu işi ilk görənlərdəndir bu həkim. Reproduktiv Sağlamlıq Mərkəzinin ekstrakorporal mayalanma uzmanı doktor Öndər Tulumbacı hal-hazırda studiyamızdadır. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş bulduk. İlk növbədə təşəkkür edirəm. Çünki sizin vaxtınız bilirəm məhduddur. Sizin qapınızda gözləyən xəstələri bilirəm, görmüşəm gözümlə o sıranı. Çox səbirlisiniz bu arada deyim. Çünki hər bir xəstəyə özəl münasibət var bu Reproduktiv Sağlamlıq Mərkəzində. Yəni bunun canlı şahidi kimi bunları qeyd etmək istəyirəm. Və biz, siz illərdir bu işlə məşğulsunuz. Neçənci ildən yeri gəlmişkən? İlk Azərbaycana gelişim yıl 2004. 2004? Ama 2004 yılında başladım. Ama 2007. yıldan beri de devamlı burada ikamet ediyorum ve çalışıyorum, işliyorum. Yani Azərbaycanda hələ bu ekstrakorporal mayalanma
daha yeni olan dönəmdə gəlmişsiniz bura. Kesinlikle. Bugün insanlar yaxşı pis məlumatlıdır bu haqda, amma siz gələndə bu məlumatı bildirmək, xəstələri yola gətirmək, onları məmnun etmək, bunlar çox çətin məsələlərdir. Və siz, deyərdim ki, bugün reproduktiv sağlamlıq mərkəzi bir məktəbdir bu mövzuda. Kesinlikle. Çünki illərin təcrübəsi var. Məmnun xəstə sayı en qədərdir. Elə hal-hazırda iki nəfər mənim qulağımda. Salamları var sizə bizim əməkdaşların. Və doğrudan da biz sonsuzluqdan danışırıqsa, səbəbləri nədir? Son illər bu sözü niyə tez-tez eşidirik? Ekstrakorporal mayalanma bu dəf halına gəlib, yoxsa problem həmişə var idi, indi həll edə bilirik? İstəyirəm ki, bütün bu suallara siz cavab verəsiniz. Demin də qayd etdiyimiz kimi, benim ilk gelişim Azərbaycana il 2004. O zamanki Bakü ile şimdiki arasında çok fark var, doğru mu? Tamam. Yediklerimiz, içtiklerimiz, o zaman bu kadar maşın yoktu. O kadar stres yoktu. 17 yıl geçti. Adeta 100 tane cüt evlenir. Bunun 17'sinde sonsuzluk, 15'inde sonsuzluk problemi olur. Ama son, ben hani özümüzün takibinde, hı-hı, biz tecrübe. Son 10 yıl içerisinde bu oran 20-25% çıkmış durumda. Kişiler mesela çok oturak işte oturuyorlar. Bu enerji içeceklerinde tüketiliyor, sigara, alkol. Kızlarımız fast food tüketiyorlar, kökeliyorlar. Yediklerimiz, içtiklerimizin çoğunda kimyasal maddeler artmış durumda, stres artmış durumda ve bunlar sonsuzluğa getiriyor. Ve 17 yıl önce küçede sigara çeken kadın görebilmeziz Azerbaycan'da mı? Bugün var. Biraz arttı. Yani Türkiye'ye nazaran yine de Allah'a şükür ki Azerbaycan'da bu sayı çok az ve bizim işimiz daha da kolaylaşıyor. Ama dediğim gibi yani... Azerbaycanlı hanımlar diğer ülkelere göre çok daha az sigara çekiyorlar. Hı hı. Ama dediğim gibi bu marketlerden hazır gıdalar çok fazla arttı. Stres arttı. Bu kadar maşın, bu kadar tıkaç var mıydı dışarıda? Yok, yoktu. Yok. Ben yıl 2004 ilk Azerbaycan'a geldiğim zaman dedim ki ne güzel, cennete düştük biz. Yani Türkiye'den sonra. Ama yavaş yavaş burada da stresler arttı. Hı. Ama sonuç olarak... 100 tane cütten 15'i 20'si bize sonsuzluk şikayetiyle geliyor. Hı hı. Bunun da dağılımı şöyle diyelim. Genel bir sıkıntı da şu ki sonsuzluk cütün problemi tutan. Yani bazen kadın geliyor. Diyorum ki yoldaşın nerede? Önce ben bir araştırayım sonra yoldaşım gelsin diyor. Bu işin bir 30% sebebi kadın, 30% sebebi kişi, bazen karışık, bazen de izah edilemeyen sonsuzluk açığa, hı hı, çıkıyor. Ben de bir sual vereceğim. Bütün sonsuzluk problemi olan insanların ana olmak şansı var mı? Yani bu problemi halletme sebebinden asla olmayarak. Pek çok. O 30-30-20-10 hansına girmeyinden asla olmayarak. Aslına bakarsanız bizim paylaşımlarımızda, Instagram paylaşımlarımızda 30 yıldan, 35 yıldan sonra uşak sahibi olanlar var. 60 yıldan sonra, 63 yıldan sonra uşak sahibi olanlar var. Çoğu ne yazık ki ihmal edilmiş vakalar. Hasta hekime gitmiyor, düzgün ellere gitmiyor. Mesela atıyorum burada kişide problem var, hep kadın üzerine işlenilmiş. Bu vakalar bize geliyor. Allah'a şükür son yıllarda Türkiye'de eğitim almış uzman arkadaşlar bu konuda eğitimli. Buradaki hekimlerimizin de artık eğitimleri bu konuda arttı. İnsanlar hekime biraz daha tez müracaat ediyorlar. Yani ona göre de daha tez muayene alıyorlar. Ama sonsuzluk kavramı her yerde var. Tabii ki bizim kliniğimizde siz gördüğünüz yoğunluk var. O mesela 100 tane 100 nefer müracaat ediyorsa hamı müspet neticeyle çıkmıyor. Ama işin açıkçası eğer devam ederlerse muayenelerine o 100 neferden diyebilirim ki 80 tanesi güler yüzle oradan çıkıyor. Bu çox yaxşı rəqəmdir. Tabii ki. Və aslında nə üçünsə həmişə düşünülürdü ki sonsuzluq varsa bunun günahı ancaq qadındadır. Qadın diskriminasiya olurdu. Qadının üçün bu bütün günü başına vururdular. Bunu ki sənə görə amma araşdırdıqda dərindən görün baxırsan ki heç qadında yazılı bir problem yoxdur. Problem sən demək kişidəymiş. Mən aslında bu sualın cavabını verişin girişində özüm verdim, amma istəyirəm bir də sizdən soruşum. Niyə reproduktiv sağlamlıq mərkəzi? Məsələn, mən hal-hazırda bizi izləyən tamaşaçılardan biriyəm. Deyək ki və qərar verdim ki, hə, mən gedəcəm Öndər Tulumbacının yanına, reproduktiv sağlamlıq mərkəzinə və bu problemi həll etmək istəyirəm. Daxil olan anlam, gülər üz personal, çox yaxşı aura, bunlar öz yerində. Başqa hansı prosedurlar məni gözləyir və üstünlüyünüz nədir? Evet. Siz Azərbaycanlı bir hanım olaraq bir həkimə gedərkən araşdırırsınız, mütləq. Mütləq.
Az önce dediniz iki tane emektaşımız hamilelik haberi var. Umumiyetle insanlar merkezimize müracaat etmeden önce soruşuyorlar. Bu önder hekim neçe yıldır Azerbaycan'da işliyor? Tecrübe. Yaşı nedir? Tecrübesi nedir? Ne yapmış? Kimleri yetiştirmiş, eğitim vermiş? Bunlar bakılıyor. Benim karşıma oturan hastalar direkt olarak ben sonsuzlukla geliyorum diye oturmuyorlar. Benim yanıma gelen hastalar benimle oturup 10 dakika, 15 dakika sizin benimle danıştığınız gibi bütün teknikalar, suni eksekorpal mayalanmanın növleri, teknikası, son gelişmeler hakkında konuşan hastalar. Yani bilinçli hasta grubu. Bizde daha çok o bilinçli hasta grubumuz var. Yani ve görüyorlar ki pasiyentlerden genelde feedback şu tutan. Diyorlar ki ay doktor siz direkt bize niye suni mayalanma başlamıyorsunuz? Eksekorpal mayalanma başlamıyorsunuz. Biz de diyoruz ki eğer siz eksekorpal mayalanmada bile başarı istiyorsanız kişinin ve kadının iyi değerlendirilmesi lazım. Kadından alınacak yumurta hücrelerin keyfiyatı eğer onda sağlam bir vücudu varsa siz bu işte mütehassıssınız. Kilolu bir hanımla arık bir hanımı kıyasladığınız zaman yumurta keyfiyatı ne kadar değişir? Çok değişir. Kesinlikle. Veya çok sigara çeken bir kişi, alkol alan, başka alışkanlıkları olan bir kişiye siz muhalciyi aldığınız zaman ondan alacağınız tohumanın keyfiyatı ne kadar olabilir? Tabii ki teknika da önemli, profesyonel personel de önemli. Ama bizim genelde danışıklarımız şu olur bizim embriyolog arkadaşlarla. Bana abi diye hitap. Abi senin yumurta kaliten güzel geliyor. Veyahut da spermlerimiz güzel geliyor. Niye? Hastayı hazırlamak lazım. Hı hı. Yani bu hem psikolojiktir hem de gerekli hazırlıklarla yaşam biçimi değişikliği. Hatta bir tanışım, bir çox həkimlər hamiləlik baş vermirdi, artıq biri ilə yaxın idi. Və oğlana demişdilər ki, yəni səndə problem var, ancaq ekstrakorporal mayalanma. Və siz bir cümlə dediniz ona ki, get siqareti tərk et, yaxşı yat. Bir aydan sonra hamiləlik öz təbii yolundan baş tutdu. Yəni, özəlliyiniz budur əslində ki, bəzən görürsən ki, doğrudan da böyütüləcək bir şey yoxdur. Qısa dəyişikliklərlə ailə vücudluq özü də təbii yolunda da hamiləlik baş tuta bilər. Və yaxud yüz ölçüb bir biçərək, səbəbini araşdıraraq və keyfiyyətli bir məhsul, belə demək olarsa, ortaya çıxardır. Bir də ikinci şeyimiz, məsələ, bizdə eksekorpal mayalanmadan alınmayan hastalar da var. Biz onlarla otururuz, dosyayı açarız. Nerede ne problem yaşanmış. Eksikler tamamlanır, ondan sonra ikinci deneme yapılır. Hı hı. Yani her hastaya rutin olarak ay sana histeroskopi yapalım, bunu yapalım değil. Siz ne problem gözüktüyse onu düzeltmeye çalışırız. Hasta ondan da rahatsızdır. Çünkü görür ki hekim eksiklikleri görüp düzeltmeye çalışıyor ve ona göre de yeni teklifler oluyor. Veya bizim hastalarımız sever hariçle yazışmayı. Sonra gidiyor yazıyor Türkiye'de isim vermek olmaz. Hastanelerle meslektaşlar diyor ki ay doktor aynı şeyi söylemişti. O onun inamını daha da artırıyor ve geliyorlar. Hı hı. Yani inanır mısınız? Yani yıllar boyu gelip mesela birinci uşağı olur, ikinci uşağı olur. Devamlı böyle pasiyentlerimiz var. Dediğimiz gibi de 2004 yılından beri buradayım. Gerçekten de bu konuda iyi bir mektep oluşturduğuma inanmaktayım. Məncə də. Mənə başqa bir məsələ də maraqlıdır, belə məslək olaraq ki, o gələn tortların qarşısında necə arıq qala bilmişsiniz? Bunu danışarıq verilişdən sonra. İnşallah. Çünki bilirəm ki, bütün patentləriniz sonra sizə tahtlılarla, tortlarla gəlir, amma siz maşallah heç dəyişmirsiniz. Təşəkkür edirəm, çox sağ olun. Və analizlərdən danışaq. Məsələn, biz çox görürük ki, patentlər gələndə adətən bir paket analizlərindən gəlirlər, daha öncə keçdikləri müayinələr, nəticələr, ursula və daha çox sizin yanınızda bilirsiniz, artıq hər şeydən bezib, yoruldum gəzməyi, bəlkə siz nəsə edərsiniz deyib, çox araşdırıb gəlir pasiyentlər. Bu xəstələr qrupunu məmnun etmək daha çətindir, deyim sizə. Burada müayinə taktikası, məsələn, hansı müayinələr mütləqdir? Bunun üçün reproduktiv sağlamlıq mərkəzində mövcud avadanlıqlar, prosedurlar, xaricə gedirmi, nəsə? Yəni, bizim xəstələr artıq yorulub gəlirlər, onların konfort istəyirlər. Evet. Ki buradan oraya, oradan buraya gönderilmesinler. Bütün avadanlık var. Zaten siz görmüştünüz merkezimiz, gezmiştiniz. Ben ameliyathanaya kadar girdim. Evet, yani. Evet, görmüştünüz, gezmiştiniz, gördünüz. Gerçekten aha, bir uzay üssü gibi. Hı-hı. Üç tane yetenekli embriyoloğumuz var. Yani bu konuda işlerinde tecrübeliler. Ve biz merkez gibi daha çok eksekorpal mayalanma artı genetik üzerine çalışmaktayız. Çünkü artık bütün hastalıkların menşesinde, yani geçmişinde, etiyolojisinde genetik çok ciddi bir rol oynuyor. Hı hı. Mesela adi bir kişi faktörü.
spermi az, miktarı az. Bunların bir 10 faizinde genetik faktör var. Kadında yumurtlama az, bunda genetik faktör var. Veya bazı cütler var ki sonsuzluk problemi yok, devamlı tekrarlayan düşükleri var. Veya uşak doğuruyor, üreğinde problem var, omurga sütununda problem var. Bunlar da artık bize müracaat ediyorlar. Hı hı. Hasta portföyümüz şöyle Tutu Hanım. Ya 100 nefer varsa, 100 hasta varsa bunun 70'i adi uşak problemi yaşayan hastalar. 30'u da uşağa kalan ama sağlıklı uşak doğuramayan cütler. Hı hı. Ona göre de biz tekniki bazamızı çok iyi tutmuş durumdayız. Yani genetik olarak biz Türkiye'de, ben isim vermekten de çekinmiyorum, Profesör Doktor Volkan Baltacı ile bizim sıkı bir birlikteliğimiz var. Yani biz de o tip vakaları genetik konsültasyonlarımızı aparmaktayız. Onun dışında siz de biliyorsunuz ki adi sperm analizleri, histerosalpingografi, işte sperm DNK fragmentasyonu, diğer şeylerimiz Azerbaycan'da gerçekten bütün teknikalarda biz reproduktif sağlamlık merkezi önde. Mesela bir piezo elektrik özellikle ya da sperm tapılan hastalarda mayalandırmayı kolaylaştırmak için olan teknika yalnızca bizde var. Bilmiyorum, başkaları ismini bile çekmiyor, belki bilmiyorlar bile diyebilirim. Yani məqsəd bir tek övlad vermek değil, sağlam övlad vermekdir ki bu övlad tapdım diye sevinerken ömür boyu xəstə uşaqla qalmasın, xəstə uşaqla yeniden həkimlərə düşməsin, elə deyilmi? Bunun için de genetik analizler, müayinələr önəmlidir ki bu ailəyə sağlam övlad verək. Bazı cütlər var ki, mesela geçmişinə bakıyorsunuz, Down sendromlu uşaq doğuruyor, genetik problemli uşaq doğuruyor, tekrarlayan düşükleri var veya genetikalarına bakıyorsunuz, kromozomlarında bir kromozom gitmiş, ötekinin arkasına yerleşmiş, kromozom kırıkları var. Veyahut da kişide de aynı şekilde biz bunlara da kömek eyleyebiliyoruz. Hı hı. Genetik olarak normal olan embriyonları veriyoruz. Hı hı. Ve bu şekilde sağlam uşak oluyor. Yani bununla ilgili olarak o kadar çok örneğimiz var ki belki paylaşımlarımızda görmüşsünüzdür. Talasemili uşaklar oluyor evlerinde. Bu uşağı yani kurtarmak lazım. Sümük iliği transferi. Biz burada hem kişinin hem kadının tohumasına uygun hem de talasemisi olmayan uşağı da veriyoruz. Diyebilirim ki şu anda Azerbaycan'da bir 20'ye yakın öyle uşağı doğurtturduk. Bunun 5 tanesi de sümük iliği de verdi. Yani bu konuda dediğim gibi süre önemli. İnsanlar bize gelirken... Yani aslında hayat kurtarıcı bir evlat da gelir dünyaya. Aynen öyle. Hatta şöyle bir hikayesi de var. İlk olan, Azerbaycan'da olanın ismi de Önder. İlk kurtarıcının ismi. Aile ne şey yaptı. Hatta işittiğime göre de Önder şimdi mektebe başladı. Maşallah, maşallah. Evet. Ben bütün ailelere övlat arzusunda olan, bütün ailelere övlat sahibi olmağı arzu edirəm. Artık tip çok inkişaf edib ve çaresiz olduğunu düşünmeyin. Çareni doğru ünvanda aktarın. Ve Reproduktiv Sağlamlıq Mərkəzində sən ana olacaqsan şuarı altında sizə tam dünya standartlarına uygun, müasir ve belə deyək, əsaslı kömək göstərilməkdədir. Öndər Tulumbacı bugün bizim studiyamızın qonağıydı. Ümid edirəm ki, tez-tez sizi görəcəyik. İnşallah. Öndər Hoca, son bir dəqiqəmiz var. Kamera, tamaşaçılar və siz. Buyurun. Təşəkkür edirəm. Çox sağ olun. Biz Reproduktiv Sağlamlıq Mərkəzi için Azərbaycan halkına hizmet ediyoruz. Bakın, ben 2004 yılından beri buradayım. Benim yoldaşım buralı. Bizim amacımız burada Azerbaycan'daki halkın, Azerbaycan serhatleri içerisinde bütün bu eksokorporal mayalanmaya, üremeye kömekçi metotları burada yapmak. Ve şunu da ifade edeyim ki, bizim artık hariçten hastalarımız geliyor. Hariç diye, Türkiye'ye hariç demek olur. Türkiye, Rusya, İsviçre, Hollanda, Fransa, buralardan hastalarımız geliyor. Amacımız diyoruz ya, sen de ana olacaksın. İnşallah, evet. İnşallah. Bütün arzusunda olanlara Allah övlad qismət eləsin. Bugünlük bu qədər. Təşəkkür edirəm. Yenə gözləyirəm sizi. Can güdənə baxdınız dostlar. Sabah eyni saatdə, eyni məkanda sizi gözləyirəm. İşiniz avan, canınız sağlam olsun. Salamat qalın.